Səlim. Deməli bir kişi olur, bu kişiyə xəstəxanadan dəyə vururlar ki, gözün aydın gəl, sənin uşağın olub, başa düşür. Bura gəlir sevinə-sevinə xəstəxanaya, uşağın verirlər qızağına, deyil, ala təbrik eləyir, qızın olub. İşte baxın, deyir, ay, niyə qızım olub, ay, niyə axı, mən oğlan istəyirdim, niyə qızım olub? Sağ götürür, qoyur yerə, qaçır. Gəlin evə aran qoyur qabağına, içə-içə deyir ki, mən axı oğlan istəyirdim, qız niyə olub, niyə olubsa, hər gün başlayır içməyə də. Onun üçün 10-15 il getir, 21 il getir, kişi hələ də kirmətəkdir, alqaçdır. Bütün bu kişinin böyrəyə atqaz edir. Aparlar xəstəxanaya, deyilə böyrək lazımdır. Orada da bir həkim qayıdır ki, mən öz böyrəyimi verəcəm həmin kişiyə. O üçün böyrəyimi verir, kişi sağalır, durur, gəlir həmin həkimin yanına deyir ki, sağ qurban olaram, ha bala, sağ dilim də gəlmir qızım deyim də. Mən o vaxtı qızımı atmışam da, gərək elə qızımı götürərdim, mən də oğlan istəyirdim. Qız da qayıdır buna deyir ki, ata qurban olum, həmin qız mən idim də, mən atmışdım da, başa düşdüm. Şi baxır qızın üzünə deyir, ay Sahilə, qurban olum, ay Sahilə, bağışla, atan günahından keç qurban olum, bir səhv deyiləmişəm, ay Sahilə, qurban olum. Ata valla nətər ağlaşırlar, şəmin yerim mənim, nətər ağlaşırlar, qurban olum. Qanımın qarı vaxtında. İçim yanır, mənim içim yanır. Ay fəlakəş, bu nədə axı danışırsan sən hər dəfə mənimlə diş kimi qulaq asıram, bu yəni dostu, bunun harası gülməlidir. Sən yığışdır da. Gülməlidir, sən qoysan, gülməlidir. Bu qızın adı Sahilə yox, Rahilə olur. Prost bu kişi R hərfin deyənmir, başa düşdün, ona görə Sahilə deyir.